Salam əziz müəllimlər, bugün sizə ibtidai sinif riyaziyyatdan MİQ imtihanında istifadə olunan və demək olar ki, hər il imtihanlara düşən kater məsələlərinin izahını verəcəm. Vaxt itirmədən keçək suallara. Əvvəlcə, kater məsələlərində nəyə fikir vermək lazımdır? Birinci, axın ilə sürət və axına qarşı sürətin fərqini bilməliyik və hesablama yolunu bilməliyik ki, nə cür hesablanır. Birinci, baxaq, axın ilə sürətə. Axın ilə sürət hesablananda, yəni kater və yaxud da teplaxod suyun axdığı istiqamətdə hərəkət edir. Bunu belə təsvir eləyirik ki, bu zaman su katerin hərəkətinə kömək edir, onun sürətini artırır. Bunun üçün axın ilə sürəti hesablayanda bunu yazırıq VAI yazıram, yəni baş hərfi olaraq axını. Axın ilə sürəti hesablayanda katerin sürəti ilə çayın sürətini toplayırıq. İkinci halda axına qarşı sürəti hesablayanda bu dəfə bunun tərsi olacaq axına qarşı sürətdə. Yəni katerin sürətindən çayın sürətini çıxacağıq. Yəni VAQ yazıram, bu da axına qarşı sürət olsun. Burada da katerin sürətindən çayın sürəti çıxılacaq. Məsələn, bizə misallarda verilə bilər ki, katerin öz sürəti 28 km bölünsün saatdır. Və yaxud da çayın sürəti də olsun 3 km bölünsün saat. İndi biz burada axına qarşı sürəti və axın ilə sürəti tapanda neyəcəyik? Axına qarşı sürət tapanda dediyimiz kimi katerin sürətindən çayın sürəti çıxılacaq. Yəni 28-dən çıxacağıq 3-ü olacaq 25 km bölünsün saat. Axın ilə sürəti tapanda da 28 və 3-ü, yəni katerin öz sürəti ilə çayın sürətini toplayacağıq. Olacaq 31 km bölünsün saat. Keçək indi digər bu tipli məsələlərin həllinə. Məsələn, belə bir məsələ yazıram. Tutaq ki, yazıram ki, kater çayın axını ilə 5 saada 80 km yol gedib. 80 km yol gedib. Deyir, əgər çayın sürəti, yazıq bura çayın sürəti 4 km bölünsün saat olarsa, bu kater axına qarşı 3 saada nə qədər yol gedər? Və yaxud da bu tipli sualların tərsi də düşər. Bizə məsələn axına qarşına verər, axın ilə soruşar. Mahiyyət olaraq eyni şeydir. 3 saada nə qədər yol gedər? İndi bu tipli suallarda birinci nə edəcəyik? Əvvəlcə verilən hərəkətdə, məsələn, birinci hərəkətimizdə görürük ki, bizə axın ilə verib. Ona görə əgər bu 5 saada 80 km yol gedirsə, biz birinci sürəti tapmalıyıq. Sürəti də tapmağın qaydası nə idi? Yolu bölürdük zamana. Yəni biz burada 80-i 5-ə bölüb katerin axın ilə sürətini tapacağıq. Çünki kater axın ilə hərəkət edib. Axın ilə sürət bərabərdir. Deməli 80-i böləcəyik 5-ə. Olacaq 16 km bölünsün saat. İndi bizə deyir ki, çayın sürəti 4 km saatdir. Axına qarşı 3 saada nə qədər yol gedər? Axına qarşı sürəti hesablayanda biz dedik katerin sürətindən çayın sürətini çıxırıq. Amma görürük ki, əlimizdə katerin sürəti yoxdur. Amma axın ilə sürəti tapmışıq. Axın ilə sürətin tapılma qaydası nə cür idi? Katerin sürəti ilə çayın sürətini toplayırdıq. Ona görə onu tənliyin yazsaq, yəni 16 bərabərdir axın ilə sürət. V kater, üstə gələk V çay. Və V çayı da bilirik 4 km verib, yəni V kater üstə gələk 4. İndi katerin sürətinin üzərinə 4 gəlib, biz 16 almışıqsa, deməli katerin sürətini tapanda 16-dan 4-ü çıxırıq, olur 12. Katerin sürətini tapdıq 12. İndi axına qarşı sürəti hesablayaq. Axına qarşı sürəti yuxarıda dediyi hesablanma qaydasının katerin sürətindən çayın sürətini çıxacağıq. Yəni 12-dən çıxacağıq 4-ü eləyəcək 8 km bölünsün saat. Bizə də deyirdi ki, 3 saada nə qədər yol gedər? İndi 3 saada getdiyi yolu tapmaq üçün sürəti vuracağıq zamana. Bunun üçün 8-i vuracağıq 3-ə, bu da eləyəcək 24 km. Sonra keçək növbəti tipə. Növbəti tip göldə olan məsələlərdir. Birinci, onu bilməlisiniz ki, göldə su axmır.
Ona görə bax göldə su axmır. Yəni gölün sürəti sıfırdır. Ona görə əgər kater göldə hərəkət eləyirsə, yəni öz sürətinin hesabına hərəkət eləyəcək, axını ilə axına qarşı söhbəti olmayacaq. Deməli göldə sürət sıfır olur. Sıfır olur. Keçək məsələn belə bir tipə baxaq. Tutaq ki, bizə deyir ki, kater 3 saat göldə hərəkət elədi. 3 saat göldə və 4 saat 4 saatda tutaq ki 100 kilometr getməklə 4 saatda 100 kilometr getməklə axına qarşı hərəkət elədi. Axına qarşı hərəkət elədi. Sən çayın sürətini verəcək bizdə. Tutaq ki çayın sürəti 6 olarsa, 6 olarsa kater ümumilikdə neçə kilometr yol getdi? Kater ümumi neçə kilometr yol getdi? Neçə kilometr yol getdi? İndi bunu hesablayanda nə edəcəyik? Deməli, dediyimiz kimi göldə sürət sıfır olur. Ona görə bizə şərtin əvvəlində verib ki, kater 3 saat göldə hərəkət eləyib. Deməli, bu 3 saat göldə hərəkət eləyibsə, bunun göldə getdiyi yolu tapmaq üçün bizə katerin sürəti lazımdır. Çünki göldə su axmır. Yəni katerin sürətini tapıb 3-ə vursaq, katerdə getdiyi yolu tapacağıq. Sonra axına qarşı getdiyi yolla toplayacağıq. Bunda nə cür eləyəcəyik? İkinci şərtdə deyir ki, 4 saatda 100 kilometr yol gedib və axına qarşı. Ona görə yuxarıda elədiyimiz məsələdəki kimi, indi bu axına qarşı sürəti tapanda yolu böləcəyik zamana. Yəni 100-ü böldüyü 4-ə elədiyi 25 kilometr bölünsün saat. Bu oldu axına qarşı sürəti. Axına qarşı sürətində tapılma qaydasını bilirdik. Yəni 25-i nə cür tapırdıq? Axına qarşı sürəti katerin sürətindən çıxırdıq çayın sürətin. Və şərtdə çayın sürəti 6 verilib. Ona görə V kater çıxılsın 6 25-ə bərabərdir. Buradan katerin sürətini tapanda 25 ilə 6 toplanacaq, olacaq 31. Deməli biz tapdıq ki, katerin sürəti 31 imiş. İndi göldə getdiyi yolu tapmaq üçün, göldə getdiyi yolu tapmaq üçün bu zaman sürəti zamana vuracağıq. Yəni 31-i vuracağıq 3-ə. Çünki 3 saat göldə hərəkət edib. Eləyəcək 93 kilometr. Bu göldə hərəkət elədiyi yoldu. Ümumini də tapanda, ümumi yolu tapanda yazıram bura ümumi yol. Ümumi yolu tapanda da göldə və axına qarşı getdiyi sürəti toplayacağıq, yolu toplayacağıq 93 ilə 100-ün cəmi. Deməli, ümumilikdə 193 kilometr yol qət eləmişdir.